Hörmətli Türkiyə Respublikasının Prezidenti əziz qardaşım Rəcəp Təyib Ərdoğan, əziz hərbiçilər, hörmətli qonaqlar, xanımlar və cənablar. İlk növbədə xahiş edirəm ki, vətən müharibəsində həlak olmuş şəhidlərimizin əziz xatirəsi bir dəyə sükutla yad edilsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bu gün tarixi bir gündür. Bu gün Azadlıq meydanında zəfər paradı keçirilir. Mən çox şadam ki, bu paradda mənim dəvətimi qəbul edərək Türkiyə Respublikasının Cumhurbaşkanı əziz qardaşım Rəcəb Teyip Ərdoğan iştirak edir. Eyni zamanda Türkiyədən gəlmiş böyük nümayəndə heyəti iştirak edir və türk əskər və zabitlər iştirak edir. Bu bir də bizim birliyimizi, bizim dostluğumuzu, qardaşlığımızı göstərir. Vətən müharibəsinin ilk günlərindən, daha doğrusu ilk saatlarından biz Türkiyənin dəstəyini hiss edirdik. Türkiyə Cumhurbaşkanı Recep Tayyip Erdoğan ilk saatlarda Azərbaycanın haqq işinə öz dəstəyini verdi. Onun açıq bir mənalı və sərt açıqlamaları Azərbaycan xalqını çox sevindirdi. Məlim qardaşım demişdir ki, bu müharibədə Azərbaycan haqlıdır. Demişdir ki, Azərbaycan tək deyil və Türkiyə hər zaman Azərbaycanın yanındadır. Bu birliyimizin, qardaşlığımızın təzahürüdür. Türkiyənin Azərbaycana verdiyi siyasi və mənəvi dəstək hər bir Azərbaycan vətəndaşını qürurlandırır, sevindirir və bu gün biz birlikdə zəfər paradında iştirak edərkən bir daha bizim birliyimizi həm xalqlarımıza, eyni zamanda bütün dünyaya göstəririk. 44 gün ərzində Azərbaycan parlaq qələbə qazanaraq Ermənistanı məğlub etdi. İşxala son qoydu. Bu 44 günün hər günü bizim şanlı tarihimizdir. Hər gün Azərbaycan ordusu irəli gedirdi. Hər gün yeni şəhərlər, kəndlər, qəsəbələr, yüksəkliklər azad edilirdi. Azərbaycan əskəri, Azərbaycan zabiti bir amalla vuruşurdu ki, bu işğal sona qoyulsun. Bu haqsızlığa son qoyulsun. Ədalət zəfər çalsın. Tarixi ədalət zəfər çalsın. Və buna nail olduq. Azərbaycan 30 ilə yaxın işğal altında yaşayırdı. 90-cı illərin əvvəllərində Ermənistanın Azərbaycana qarşı işğalçılıq siyasəti torpaqlarımızın işğalına düşməsinə səbəb olmuşdur. Əslində Ermənistanın aqressiv və te təcavüzkâr siyasəti hələ 80-ci illərin sonlarından başlamışdır. O vaxt indiki Ermənistan Respublikasında yaşamış yüz minlərlə Azərbaycanlı öz dədə-babalar torpaqlarından didərgin salındı. Zəngəzur, Göyçay, İrəvan mahalı bizim tarixi torpaqlarımızdır. Bizim xalqımız bu torpaqlarda əsrlər boyu yaşayıb. Ancaq Ermənistan rəhbərliyi olaq yüz minlərlə Azərbaycanı öz doğma torpaqlarından didərgin salmışdır. Ondan sonra Dağlı Qarabağda eyni mənzərə müşahidə olunurdu. Ermənistan tərəfi zor gücüylə Azərbaycanın dinc əhalisinə qarşı hərbi cinayət törətmişdir. Hocalı soyqırımı törətmişdir. Ondan sonra Şuşa şəhərinin 92-ci il may ayında və Laçın şəhərinin işğala məruz qalması Ermənistanla Dağlı Qaraqabğ arasında coğrafi bağlantı yaratmışdır. 93-cü ilin aprel ayında Kəlbəcər rayonunun işğal altında düşməsi bizim bəziyyətimizi daha da ağırlaşdırdı və faktiki olaraq sonrakı işğalçılıq siyasətinin <coughs> davaməttir məsələ səbəb oldu. Biz uzun illər bütün beynalaxaq tədbirlərdə bu məsələ ilə bağlı həqiqətləri çatdırırdıq. Böyük iş aparılmışdı. Və bu işin səmərəsi oldu. Bax mərah ki biz ərazi bütövlüğümüzü döyüş meydanında qazandıq. Hesab edirəm ki son illər ərzində apardığımız siyasi və diplomatik səylər öz bəhrəsini verdi. Bir çox naporoji beynəlxalq təşkilatlar Azərbaycanın ərazi bütövlüyünü tanıdı və bunu dəstəklədi. BMT Təhlükəsiz Şurasının 4 qətnaməsi, BMT Baş Assambleyasının qətnamələri, İslam Əməkdaşlıq Təşkilatı, Qoşulmama Hərəkatı, Avropa Parlamenti və digər təşkilatlar Azərbaycanın haqqkisinə dəstəklədi. Beləliklə, münaqişəni həlli üçün hüquqi zəmin yaradılmışdır. Eyni zamanda Bizim məqsəd yönlü səylərimiz nəticəsində münaqişə ilə bağlı, Qarabağın tarixi ilə bağlı, dünya iqtisaimətinə dolğun məlumat çatdırıldı. Ermənistanın yalançı təbliqatına son qoyuldu və bütün dünya gördü ki, Qarabağ bizim əzəli tarixi torpağımızdır. Əsrlər boyu Azərbaycan xalqı bu torpaqlarda yaşayıb, qurub, yaradı. Eyni zamanda bütün dünya görüb ki, beynalaxaq hüquq baxımından Dağlı Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. Biz bu illər ərzində güc topluyurduq. Həm siyasi miqyasda, beynəlxalq təşkilatlar çərçivəsində, ölkə daxilində biz iqtisadiyatımızı gücləndirirdik. Biz ordumuzu gücləndirirdik. Və bunun nəticəsində Azərbaycan son illər ərzində çox uğurlu inkişaf yolu keçmişdir. Və ildən ilə bizim üstünlüğümüz özünü daha Qəbarıq şəkildə bürüzə verirdi. Ermənistan bizimlə rəqabət apara bilmədi. Və mən dəfələrlə son 17 il ərzində demişdim ki, Ermənistan öz xoşu ilə bizim torpaqlarımızdan öz işğalçı qüvələrini çıxarmasa, hərbi yollarla biz bu məsələni həll edəcəyik. Və 2003-cü ildə prezident vəzifəsinə seçiləndə Bizim konstitusiyamza və müqəddəs Qurani-Kəriməyə əl basaraq and içmişdim ki, Azərbaycanın ərazi bütövlüyünü qoruyacam. Və bu gün böyük qürur hissi ilə deyə bilərəm ki, Azərbaycan öz istədiyinə nail oldu, tarixi ədaləti bərpa etdi, beynalaxaq hüququnu bərpa etdi. Biz dünyada gedən prosesləri diqqətlə izləyirik və görürdük ki, son illərdə beynalaxaq hüquq norma və prinsiplər Çobucasına pozulur. Bəzi ölkələr güc tətbiq edərək öz məqsədlərinə çatılır. Beynəlxalq hüquq kağızda qalır. BMT Təhlükəsiz Şurası qətnamələri kağızda qalır. Belə olan halda münaqişənin hərbi yollarla həll edilməsi qaçılmaz idi. Bundan əlavə son illər ərzində xüsusilə son 2 il ərzində Ermənistanın təhribatçı addımları, bəyanatları, hərəkətləri müharibəni qaçılmaz etmişdir. Ermənistan rəhbərliyinin çox zərərli və təhlükəli bəyanatları demək olar ki, danışıqlara son qoymuşdur. Qarabağ ermənistanlı deməklə Ermənistan rəhbərliyi danışıqlara son qoymuşdur. Bizim tarixi torpaqlarımızda Xariciyədən gətirilmiş ermənləri məskunlaşdırmaq hərbi cinayətdir. Beynəlxalq konvensiyalara ziddir. Bu faktiki olaraq danışıqlara son qoyurdu. Danışıqları mənasız edirdi. Və biz bunu görürdük, hiss edirdik və öz sözümüzü beynəlxalq kürsülərdən dünya iqtisaimatına çatdırırdıq. Bu ilin sentyabr ayında müharibəyə 3 gün qalmış BMTC baş asambleyasının kürsüsünden mən demişdim ki, Ermənistan yeni müharibəyə hazırlaşıb və Ermənistan dayandırılmalıdır. Və belə də oldu. Və bu il bizə qarşı 3 dəfə hərbi təhrifat törədildi. İyul ayında Ermənistan Azərbaycan dövlət sərhədində hərbi təhrifat törədildi və Ermənistan bizim torpaqlarımızı işğal etmək istədi. Amma layiqincə cavab alaraq Biz onları yerinə oturtduq. Avqust ayında diversiya qrupu Azərbaycana göndərildi. O diversiya qrupu da zərərsizləşdirildi və nəhayət 27 -si sentyabr günündə bizim şəhərlərimiz artilleriya atəşinə məruz qalmışdır. Bizim hərbi mövqelərimiz artilleriya atəşinə məruz qalmışdır. Mülki şəxslər arasında, hərbiçilər arasında itkilər olmuşdur. Və biz dedik, yetər artıq. Bu işğala son qoyulmalıdır və son qoyulacaqdır. Və mən ali başqamandan kimi əmr verdim ki, Azərbaycan əskəri irəli torpağımızı azad etməlidir. İşğala son qoymalıyıq. İşğalçını cəzalandırmalıyıq. Və belə də oldu. 44 gün ərzində Azərbaycan istədiyinə nail oldu. Ədaləti bərpa etdi. Hər gün Bizim şanlı tarihimizdir. Hər gün Azərbaycan irəli gedirdi. 44 gün ərzində bir gündə olmamışdı ki, biz geri çəkilək. Biz Ermənistanın 30 ilə yaxın müddət ərzində qurduğu istehkamları yararaq keçmişdik. Bu istehkamlar elə qurulmuşdur ki, Azərbaycan oradan keçə bilməsin. Əskərimiz oradan keçə bilməsin. Eyni zamanda Dağlı Qarabağ ərazisinin coğrafi reliefi də Ermənistan tərəfi üçün də əlverişli idi. Böyük qəhrəmanlıq, cücəyyət göstərərək Azərbaycan əskeri və zabiti şərəfli missiyanı yerinə yetirdi və öz doğma torpaqlarını işğalçılardan azad etdi. Cəbrayıl, Füzuli, Zəngilan, Qubadlı rayonları, eyni zamanda Suqovşan qəsəbəsi, Hadrud qəsəbəsi, Xocalı rayonunun bir hissəsi, Kəlbəcər rayonunun bir hissəsi, Murov dağ silsiləsi, Laçın rayonunun cənub hissəsi, strateji yüksəkliklər döyüş meydanında düşməndən azad edildi. Orada Azərbaycan bayrağı qaldırıldı. Və şanlı müharibəmizin yekunu da Şuşa şəhərində vuruldu. Noyabrın 8-də Şuşa şəhərinin azad edilməsi tarixin aliətimizdir. Şuşa işğal altında düşmüş birinci şəhərimiz idi və işğaldan azad olunan sonuncu şəhər oldu. Şuşa düşməndən azad olunandan sonra düşmənin beli qırıldı. Düşmən təslim olmağa məcbur etdi. Şuşanın azad edilməsi tarixi hadisədir. Bizim ordumuz qəhrəman evladlarımız dağlardan, daralardan, meşələrdən, jığırlardan keçərək sıldırım qayalarını gət edərək Qayalar vasitəsilə bir maşa dırmaşa Şuşa'ya qalxaraq orada əlbəha döyüşündə düşməni məhv etdi. Azərbaycan bayrağını Şuşa'da qaldırdı. Və ondan bir gün sonra daha 70 kənd işğalçılardan azad ediləndən sonra Ermənistan artıq təslim oldu. Ağ bayraq qaldırdı, diş çöktü, öz layiqliyi cəzasını aldı və imdad dilədik. Biz Ermənistanı döyüş meydanında məhv etdik. Biz Ermənlər tərəfindən uzun illər yaratdıqları mifi darmadığını etdik. Onlar öz ordusu haqqında yalan məlumat ötürərək mif yaratmışlar. Sanki Ermənistan ordusu yenilmaz ordudur. Cəmi 44 gün ərzində Ermənistan ordusu məhv edildi. Hərbi texnikası məhv edildi, canlı qüvvəsi məhv edildi. Və Azərbaycan öz gücünü göstərdi, öz qüdrətini göstərdi. Mən demişəm ki, biz güc topluyurduq və bu gücü toplamışıq. Biz bu qələbəni həm peşəkarlıq, qəhrəmanlıq hesabına Eyni zamanda milli ruh hesabına qazanmışıq. Biz haqlıyız. Haq ədalət bizim tərəfimizdədir. Və bizim əskərlərimiz, zabitlərimiz hücuma keçəndə bir amalla yaşayırdı ki, öz doğma torpaqlarını işğalçılardan azad etsin. Və Noyabrın 10-nda Ermənistan məcbur olub kapitulyasiya aktına imza atıb. Və bu kapitulyasiya aktına görə 1 günlə atmadan Kəlbəcər, Laçın və Ağdam rayonları Azərbaycanə qaytarıldı. Azərbaycan bayrağı orada qaldırıldı. Bu onu göstərir ki, biz müharibəni həm döyüş meydanında, həm siyasi miqyasda qazanmışıq. Halbuki bir çoxları xüsusilə Bu məsələ ilə məşğul olan vasitəçilər dəfələrlə demişdilər ki, münaqişənin hərbi həlli yoxdur. Amma biz sübut etdik ki, münaqişənin hərbi həlli var. Əks təqdirdə bu nə hərbin nə sülh vəziyyəti elə bundan sonra da 30 il davam edə bilərdi. Nə qədər biz buna dözə bilərdik? Nə qədər səbir göstərə bilərdik? Dəfələrlə mən demişdim ki, Azərbaycan xalqının səbri tükənib Əgər Ermənistan öz xoşu ilə işğal edilmiş torpaqlardan çıxmasa, biz onları oradan qovacağıq. Onlar rədd olmalıdırlar bizim torpaqlarımızdan. Bunu mən müharibədən əvvəl və müharibə dövründə demişəm. Xalqa müraciətlərdə demişəm. Xarici mətbu orqanlarına verdiyim müsahibələrdə demişəm. Dədim ki, rədd olmalıdır Ermənistan bizim torpaqlarımızdan. Öz xoşu ilə etiraf etməlidir və çıxmalıdır. Əks təqdirdə sona qədər gedəcəyik və sona qədər getdik. Ona görə biz döyüş meydanında qələbə qazandıq. Ondan sonra siyasi müstəvidə qələbə qazandıq. Düşmanı məcbur etdik ki, o Kəlbəcər, Laçın və Ağdam rayonlarını azad etsin və bizim torpaqlarımızı tərk etsin. Bu zəfər tarixi zəfərdir. Azərbaycan xalqı bu günü 30 ilə yaxın müddət ərzində gözləyirdi. 30 ilə yaxın müddət ərzində əmri gözləyirdi. Ali baş komandanın əmrini gözləyirdi. Və mən dəfələrlə Azərbaycan xalqına müraciət edərkən deyirdim ki, biz daha güclü olmalıyıq. Və nəyi, nə vaxt, necə etmək lazımdır, biz bilirik. Və həyat bunu göstərdi ki, vaxtı vaxtında atılmış addımlar bütün gücümüzü səfərbər edib Bir dəmir yumruq yaradıb düşmənin başını əzdik. Müharibə dövründə mən deyirdim ki, bizim dəmir yumruğumuz həm birliyimizi, həm də gücümüzü təcəssüm ettirir. Və bu dəmir yumruq düşmənin belini qırdı, düşmənin başını əzdik. Və bu gün biz qəhrəman xalq kimi bu bayramı qeyd edirik. Azərbaycan müzəffər ordusu Öz tarixi missiyasını yerinə yetirdi. Ermənistanı məğlub etdi. Ermənistan ordusu demək olar ki, yoxdur, məhv edildi. Və bundan sonra əgər erməni faşizmi bir də baş qaldırsa, nəticə də eyni olacaq. Yenə Azərbaycan dəmir yumruğu onların belini qıracaq. İndi isə bizim üçün yeni dövr başlayır. Quruculuq dövrü. Mənfur düşmən bütün işğal edilmiş torpaqları yerlə yeksan edib. Burada artıq bu əh, məlumat hər kəsdə var. Video görüntülər var. Mənim azad edilmiş ərazilərə səfərlərim əh, bunu göstərir. Bütün binalar dağıdılıb. Bütün tarixi abidələr, məscidlər, qəbrlər, məzarlıqlar mənfur düşmən tərəfindən dağıdılıb. Biz onların hamısını bərpa edəcəyik. Artıq bərpa işləri başlamışdır. Mən bir daha Azərbaycan xalqının qəhrəmanlığını dilə gətirmək istəyirəm. Mənfur düşmən döyüş meydanında məğlubiyyətə uğrayarkən mülki əhaliyə qarşı hərbi cinayətlər törədib. Bizim şəhərlərimizi balistik raketlərlə fosfor bombalarla, kaset bombalarla atəşə tutub. Bu namərz atəş nəşrəsində yüze yaxın mülki vətəndaş, onlar arasında uşaqlar, qadınlar həlak olublar. 400-dən çox mülki vətəndaş yaralanıb. 5000-dən çox ev dağıdılıb ya da ki bu evlərə ziyan vurulub. Ancak Azerbaycan vatandaşı öz torpağından bir adım geri atmayıp dediler ki öldü var döndü yoktur. Sona kadar gidecek. Muharebe dövründe Ermenistan ordusunda 10 binden çok ferari olup Azerbaycan ordusunda bir dene de ferari olmuyor. Yaralı asker ve zabitlerimiz hərbi hospitallarda, hastahanalarda Həkimlərdən xahiş edirdilər ki, bizi təciliklə sağaldın. Biz qayda düş meydanındadır. Biz öz missiyamızı başa vurmalıyıq. Azərbaycan xalqı öz böyklüyünü göstərdi, yüksək mənəvi ruhunu göstərdi. Və bu qələbənin səbəbkarı da Azərbaycan xalqıdır. Biz birlik, iradə, əzmkarlıq, milli ruh göstərərək tarixi misyamızı yerinə yetirdik. Və bundan sonra Azərbaycan yalnız inkişaf edəcək. Bundan sonra bizim azad edilmiş torpaqlara həyat qaydadıq. Və mən demişəm, bizim hər birimiz bu işdə fəal olmalıdır. Biz dağıdılmış düşmən tərəfindən <coughs> dağıdılmış şəhər və kəndlərimizi birlikdə bərpa edəcəyik. Bizim irademiz de var, imkanlarımız da var. Azadlık meydanında paradlar çok geçirilip, ancak bu paradın susi önemi var. Bu zefer paradıdır. Bu tarihi hadisedir. Paradların birinde ben demiştim ki parada 2016. ilde Leletepe yüksekliğine Qaldırılmış bayraq gətiriləcəkdir. Demişdim ki, gün gələcək və bu gün işğal altında olan torpaqlarda qaldırılan Azərbaycan bayrağı azadlıq meydanına gətiriləcəkdir. Və bu gün gəldi. Bu tarixi günün şahidi bizik, Azərbaycan xalqıdır. Biz ondan sonra ancaq və ancaq irəli gedəcəyik. Öz çıxışımı meaşur kəlamla yekunlaştırmaq istərdim. Hər kəs bilir ki Ermənistan rəhbərliyi biri bundan əvvəl demişdir ki Qara Qab Ermənistandır və nöqtə. Mən isə demişdim ki Qara Qab Azərbaycandır. Bu gün bütün dünya görür ki Qara Qab Azərbaycandır. Qara Qab bizimdir. Karabağ Azerbaycan'dır. Eşk olsun Azerbaycan ordusuna, yaşasın Türkiye-Azerbaycan dostlukları, yaşasın Azerbaycan askeri.